En birinci her şey orta təhsildən başlayır. Ailə və orta təhsil. Nəyə əsas tanıq deyirəm? Ümumiyyətlə, orta məktəb mən deyərim ki, ən vacibidir. Faktiki həyatımızda əksər insan riyaziyyat elmini, həndəsə elmini belə deyim, biraz çətin gəlir. Amma mənim sırf riyaziyyata, həndəsiyə, fizikiya çox önəm vermişdim. Bu da dəqiqliyi gətirir, insanı yaradır. Ona görə bizdə topoqrafiya deyilən bir elm var hərbidə. Hərbidə topoqrafiyanı bilmək üçün ən çox riyaziyyatı bilməlisin. Çünki orada ancaq rəqəmlər deməkdir. Düşmənin koordinatının çıxarılmağıdır, topunun, tankının, döyüş vasitələrinin, yəni canlı qüvvəsinin koordinatını çıxardıb rabitə vasitəsilə arxadakı bizim arteriya bölmələrinə və yaxud da ki, fərqi yoxdur, bizim dəstəkləyən bölmələrinə hər birinə göndərməlisən. Ki, bunlar riyaziyyat tələb edir, çünki orada metr məsafə söhbəti var. Ki, bunlar mənə çox kömək elədi. Yuxusu təyinat sansa, fərqi yoxdur, hərbisənsə, sən gözlə məsafə ölçmə, cihazın yoxdursa belə gözlə məsafə ölçməni bilməlisən. Bu da ki, gətirib çıxardır həndəsiyə, riyaziyyata. Ona görə dəqiq fənlər çox kömək oldu.